Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Britanya Müdafiə Nazirliyinin təşkil etdiyi Hərbi Yardım Donorları Konferansını diqqətlə izleyen Skinews telekanalı bildirir ki, 27 ölkə, o cümlədən NATO'ya üzv olmayan ölkələr Ukraynaya hərbi yardım göstərməyə razılıq verib. Konferansda 25 ölkə və NATO nümayəndələri iştirak edib və hərbi yardım göndərmək məsələsini müzakirə edərək razılığa gəliblər. Daha iki ölkə ayrıca özünün hərbi yardım göstərdiyini bildirib. Ukraynaya konkret olarak nə çatdırılacağı məlum deyil, lakin yardımın döyüş sursatı tanklara və zenit raketlərinə qarşı silahların və dərman vasitələrinin göndəriləcəyi gözlənilir.